fikrimiz tutuyup köylere işgale gelende eşkimle olmuyum yerde yandırmalım dumanım kurban olayım acayım fikrim tutup üz göylere işgale gelende yerde dayandırmalıyım oldu. Vaiz başa düşmezdi nedir cennet rizvan. Vaiz başa düşmezdi nedir cennet rizvan. Gösterdim ona köyü bineye kandırmalı oldum. Eşkinleliğe eşkinleliğin dağdaşı Ferhad'a yetirdim. Mecnun'u da Sehra'dayım, inandırmalı oldum. Aman ya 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 ya. Eşkinleliğin dağdaki Ferhad'a yetirdim. Eşkinleliğin dağdaki Ferhad'a yetirdim. Mecnun'u da Sehra'da inandırmalı yavrum. Namik geçip 60'a yaş Namik yetişip 60'a yaş deyəsən mən Əzraili bir xeyli yubandırmalı oldum Əman əmayam, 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 əmanim Bedad əmayam, əmanim Əldəl ədəlim El deli deli, el deli deli, ey dünya ya daman hey. Çok sağ ol Elgiz, güzel ifadeye göre. Elgiz bizim çok istedadlı genç hanedelerimizden de bizim öyle meclisi Ünüs'te de
həmişə gözəl muğamlar ifa edib. Əziz tamaşaçılar, salamlayıram sizi məclisinizin növbəti söhbətində və gözəl bir musiqi nömrəsi ilə başladıq. Ötən verilişlərimizin birində biz bədiyyatın əxlaqla qovuşmağı, bədiyyatın mariflə qovuşmağı mövzusunda danışdıq. Amma söhbətlərimizin sonunda belə bir nəticəyə gəldi ki, görəsən ümumiyyətlə ədəbiyyatdan bütün bədiyyatı, bütün marifi, bütün necə deyim, hansısa mesajı, elmi informasiyanı soyundursaq, yəni orada sırf belə deyək də, sırf sözün özü qalsa, yəni belə demək olarsa, çılpaq söz olsa, metaforasız, təşbihsiz, bənzətməsiz, bu şeirə, bu sənət nümunəsində tək şeirə aid deyil, yəni bu rəssamlığa da aiddir, hətta kinoya, teatra da aiddir. Yəni çılpaq sənəti ümumiyyətlə sənət hesab eləmək olarmı, yoxsa olmazmı? Çoxdan arzuladığım bir mövzudur, yəqin ki dostlar da bu söhbətə qarışacaqlar və mən kəskinəm. Bu mövzuda mənim fikirlərim, mən şərq poeziyasını, Azərbaycan poeziyasını sevirəm və onun nümayəndəsiyəm. Şərq poeziyası, Azərbaycan poeziyası nədir? Nəsrəddin Tusi hələ 13-cü əsrdə buna qiymət verir. Bir şeir vəzinli, qafiyəli kəlamdır. Təxəyyül öz yerində. Yəni təxəyyülə əsaslanan, yəni bədiyyətə əsaslanan vəzinli, qafiyəli kəlamdır. Bu mənada vəzinsiz, qafiyəsiz və bədiyyatsız şeir sənət əsəri mənim üçün sənət əsəri deyil. Və forma eyni zamanda məzmuna gətirib çıxardır. Əsas yəni, məzmun. Formanı götürəndə bədiyyat da itir. Baxın, bizim o ən adi nənələrimiz, məsələn, deyir, mən aşıqəm yarı tər, yarı qonca, yarı tər. Kiprik çalma, gözlərim, kölgə düşər, yar itər. Bəli. Elə demək, əslində baxanda burada çılpaq sözdür. Yox, çılpaq deyil, bunun metaforası var da. Yox, metafora haradır? Kiprik çalır, yar itir də, həqiqətən də kiprik çalanda yar itir. Axı, itmirsən, görmürsən də, yəni o gözün qabağında da. Yəni, nəsə bir təşkil, bədiyyat var da. Kiprik çalanda mən görmürəm. Bəs Füzulidə var, deyir, göz yumub aləmdən istərdim açam ruxsarına, canım aldın, göz yumub açınca möhlət vermədin. Yəni, burada da həmin şeydir ki, bayatıya gəlib, indiyə qədər çılpaqdır. Yəni, məsli xabi naz olub, cəm etdirir sədparəmi, kim onun hər parəsi bir növcü müjganındadır, bənzətməsi yoxdur burada. Təbii. Burada o bənzətmə yoxdur. Kipriş çalma gözlərim, kölgə düşər, yar itər. Həqiqətən gözüm qapanar, yar itər, mən yarı görmürəm. Yəni, bu da sənətdir və həqiqətdir və nə qədər böyük sənətdir. Yəni, bax, bu cür çırpaq sözüm mən tərəfdarıyam. Amma ax şeirin... Yox, biz forma olaraq... O maraqlı bir bayatı dediniz, elə onu izah edək bəlkə keçək, sonra yaddan çıxa bilər də. Yəni, bir nədir, bax, o kirpik çalmaq gözlərim, gözə bu cür müraciətin özü artıq bədii təsvir vasitəsidir. Yəni, gözə biz müraciət edə bilmərik, o insan deyil, artıq göz burada insana bənzədir. Amma kirpik çalmaq, heç bir burada bədiilik yoxdur, gözün adəti kirpik çalmaqdır. Yox, kölgə düşər. Kirpik çalmaqla kölgə düşmür. Bunun özündə artıq kirpiyin çalınması ilə gözlər qarşısında yaranan o ani qaranlıq, günəşin qarşısının kəsilməsi ilə bağlı yaranan qaranlığa təşbih edilir. Yəni, burada da var bir təşbih yəni. Yəni, o qədər böyükdür. O qədər zərifdir ki, sadəcə, o dərhal qabarıq görünməyə bilər. Ümumiyyətlə, mən belə isə bilirəm ki, həyat özü, baxın, mən belə başlayayım, şəərə, ərəb sözüdür, şeir də oradan alınır. Şəərə, yəni məşair deyilir, həmin əql demək, insanın beyni. Məşair deyəndə, şair də deyəndə həmən əqlə, məntiqə ki, o əql təbii ki, bizim rüyalarımız da, təsəvvüratımız da bütün onların hamısı əql çərçivəsində baş verir. Da. İnsanın ürəyi və yaxud başqa əqldən, beynindən başqa yeri düşünmür ki, onlar təsəvvür edə bilmir ki. Amma məsələ buradadır ki, həyat özü obrazlı, obrazlarla, bədii hadisələrlə bizlə danışır da. Həyatda ümumiyyətlə bu bədiiyyatı həyatdan, təbiətdən həsf etsək, obrazlığı həyatdan, təbiətdən həsf etsək bir şey qalmır ki. Ədəbiyyat da həyatdan kənarda deyil. Mən belə hesab bilirəm ki, İlqar müəllimin sözünə konkret cavab vermək, yəni birbaşa cavab vermək istəyirəm. O da budur ki, təşbihsiz, istiarəsiz, obraz
o cürda şişirdilmiş, hətta bəzən mübaliğə sənəti deyirlər. Onlarsız şiir bəzən görsün ki, şiir hesab olunur. Məsələn, Platon deyirdi ki, bu dünyada gördüyümüz hər şey ideyalar dünyasında nəyinsə simvoludur. Yəni, dünya simvolik dünyadır. Nəyinsə əksidirsə, orijinalı deyilsə, artıq deməli, orijinal da var. Və bu ikisinin arasında münasibət varsa, artıq metafor. Deməli, insan beyni ən çox Einstein'də 8-7% istifadə olunub. Hətta elm də deyir ki, onun özü belə gördüklərinin 3-4%-ni dərk edib. Demək ki, bu qədər kölgələr, ihamlar içində biz birbaşa nəyəsə müraciət eləməmiz də bəlkə olur. Bəli, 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 sözü qaldı. Gəlin, mövzudan kənara çıxmayaq. Yəni, fotoaparatın çəkdiyi şəkillə, hansısa bir rəssamın çəkdiyi şəkillə arasında nə qədər fərq var və hansı daha xoşa gəlimlidir? İndi burada ona bir məsələ var da, Tərlan müəllim, bax, bizim o bədiyyatla yüklənmiş, baxırsan, çox sənət nümunələr var da qarşımızda. Metaforası yerində, təşbihi yerində, bənzə. Yəni, heç bir qüsur tapa bilmirsən, vəzni, qafiyəsi, amma ruhu yoxdur. Yəni, o olmayan şey nədir ki, bəzən də nə baş verir? Bu dediklərimiz heç biri yoxdur. Bax, misal üçün, klasik ədəbiyyatda bir 2-3 şeir var ki, mənim üçün onlar bunun nümunələridir. Misal üçün, hamımızın əzbər bildiyimiz Şah İsmail Xətainin nə deyirsən şeiri. Qızılgül, Bağ-ı Bostanım nə deyirsən? Bir dənə Qızılgül adı ilə müraciət var. Sizdə Bağ-ı Bostanım. Bağ-ı Bostanım. Bir belə bənzətmə verdi sevgilisin. Sonra ardıca fikir verdi. Deyir ki, sənin məqsudu nə olur ki, ölüm mən. Həlal olsun sənə qanım, nə deyirsən? Çox sadə. Nə var burada? Hansı təşbih metə? Heç nə yoxdur. Heç nə yoxdur. Sonra, əgər yatsam 100 il torpaq içində, dürüstdür əhd-i peymanım, nə deyirsən? Yəni, əslində, şeir sanki metaforalardan, təşbihlərdən, bənzətmələrdən soyundurulur. Yəni, sənin məqsudu nə olur ki, ölüm mən? Sən istəyirsən ki, mən ölüm sənə eşqində. Yəni, o qədər dərd çəkim ki, ölüm. Sən əgər bunu istəyirsənsə, mənim də qanım sənə halal olsun. Amma nə qədər gözəldir? Deməli, əslində, bəlkə də tərlanmayalım. Bütün o metaforalar, təşbihlər filanlar, bu heç də mütləq şəkildə poeziya demək deyil. Əsl poeziya elə bir şeydir ki, bax, nədirsə onu ifadə eləmək istəyindim. Mən növbəti bir nümunə deyim, deyə müasir şeirlərdən də deyəcəm. Elə Müşfiqin o yenə o bağlı idi şeiri. Demək olar ki, heç orada fotoaparat təsvirindən başqa, hansısa bir təşbih, bənzətmə, çox az miqdarda da yenə o bağlı idi. Az da olsa birdən elə möhtəşəm. Yox, Müşfiq qəbul olunmuş şairdir. Yox, şairdə söhbət yenə o. Söhbət ona gəlir. Onun elə o çılpaqlığının altında nəsə var ki, kifayət qədər ruhu var və pafosu var. Çılpaqlığında da pafos var. Bəli, o çılpaqlığındakı pafos nədir? Çılpaqlığında pafos var, çılpaqlığındakı romantika var. Bax, o sevdirir bizə. İndi gəlin siz onu deməyin. Müasir şehirdə, bax, müasir poeziyada, siz müasir poeziyanın nümayəndəsiniz, siz və yoldaşlarımız həmin bu sahədə qələm çalırlar və məndən daha yaxşı müasir poeziyanı izləyirsiniz. Gəlin o poeziyanın içində publisistikadan seçilməyən şehirdən danışaq və orada hansı sənət var və ona şehir deyirsiniz. Bax, söhbət bundan gelir. Bəli, elə onun bir nümunəsi olaraq bizim Əsəd Cahangirin, 10 ilə yaxın olar da, 10 il bundan əvvəl bir namaz poeması çıxmışdı. Və mən sizə deyim ki, o poema özü o vaxt elə bu cür mübahisələrin ən belə pikini yaratdı. Çünki bir qisim tənqidçilər dedilər ki, ümumiyyətlə bir şehir deyil. Yəni, belə bir şeir yazılmaz. Bir qisim tənqidçilər, biz özümüzdə onun içində daxil idi, deyildi ki, yəni, şeirin hansısa mütləq forması yoxdur. İnsan hər bir formanın, hər bir deyim tərzinin içində poeziyanı yarada bilər. Mən istərdim, belə Tərlan müəllim sözünə qüvvət, Əsəd oradan bəzi fragmentlər əgər yadındadırsa oxusun və görək Tərlan müəllimin reaksiyası necə olacaq ona. Üzü İlqar, sən bu açıqlaman mənim üçün çox maraqlı oldu. Çünki eşitməmişdim yəni, mən belə. Sən üzvə demirdin, də sənin arxanca tanışırdın. Və mübahisələr çoxlar səndən kənarda baş verir. Mənə tərifləyirdilər. Lab belə məşhur şairlərimiz. Fikrət müəllim onun barəsində məqalə yazdı. İnan belə şeylər. Konya şəhər bələdiyyəsi ilə yazsa bilir. Mükafat da almışdı. Keçirdiyi beynəlxalq poeziya müsabiqəsində birincilik qazandı. Amma mən hesab etmirəm ki, mənim o poemam, özümdən danışmaq biraz qeyri-təvəzzökarlıqdır. Sən də mövzunu saldın, mən məcburam biraz açıqlama verəm. Mən hesab etmirəm ki, o cümlə ilə misranın bir-birinə qarışdığı, metaforizmin, bədi təsvir və ifadə vasitələrinin tamamilə aradan qalxdığı çılpaq şiir yığını deyil. Amma ənənəvi öyrəşdiyimiz şeirdir. Ola bilər ənənəvi. Mən bir istəyirsiniz parça ondan deyim. Və orada indi hamımız söz xiridarlarısınız. Bizim çox möhtərəm tamaşaçılarımız da məhz bu verilişin tamaşası. Əstağfurullah, söhbət sizdən getməz. Sizin
misalınızda ümumiyyətlə poeziyamızdan gelir. Məhz poeziyamızdan. Mənə nümunə nəyə görə əsərin o şeirini gətirdim? Çünki əsərin o şeirini bir qisim dedi ki, insanlar ki, bu nəyə görə deyirəm o şeir hesab olunmayan təbəqənin fikri nə idi ki, bu daha çox təfəkkür axınıdır. Bəli, düşüncənin məhsuludur. Düşüncə axınıdır. Bir qisim də dedi ki, bəs siz niyə deyirsiniz ki, şeir məsələ plan şey yox. Bəlkə düşüncə axını da şeirdir. Yəni mən bu cür yanaşmalar var idi. Düzü bilmirəm o nəyin axını idi. Çünki mən onu yazanda onun o qədər də fərqinə varmırdım. Və mən təxminən şeirimi 25 yaşında yazmışdım. Bir də bu poemanı 40 yaşında yazdım. Heç yazmaq barədə fikrim də yox idi. Mənim iradəmdən kənar olaraq. Biraz oxudu. Yəni o gəldi və mən də yazdım. Tərlan müəllim eşitməyib onu. Tərlan müəllim mənə bir parça, yadımda qalan bir parçadır. Yəni bu demək deyil ki, ən yaxşı parçası budur. Yəni məsələn, o yağan yağış deyil. Bulutlar ağaçlara dəstəmaz suyu ələr. Bir iynə ucu boyda sirki qalmaz içində. Ağac içindən gülər. Ağac içindən ağlar. Ağac içindən gülər. Öz içinin yaşıdır ağacın dəstəmazı. Meyvələri təsbihi, kölgəsi canamazı. Deməz günəş, qar ağac. Başını canamaza qoyub ağlayar ağac. Göz yaşları axar ha, göz yaşları qalxar ta. Ağaç budaqlarına, ağaç çiçəklərinə, ağaç yarpaqlarına. Nə ki yarpaqları var, nə ki çiçəkləri var, nə ki budaqları var, ağacın göz yaşıdır. Doğrudan mı gül açan göz yaşı görməmisən, göz yaşları bar verir, doğrudan mı bilmirsən? Meyvələri ağacın donmuş göz yaşlarıdır, yarpaq kirpiklərinə qonmuş göz yaşlarıdır. Bu ağlağan ağaçlar, bu ağlaşan ağaçlar, yaşıl buluddur bardan, ağırlaşan ağaçlar, yel öpər, kövrəkləşər, fağırlaşar ağaçlar. Tökülər ha, yağar ha, alma-alma yağışlar, damla-damla yağışlar, heyva-heyva yağışlar, heybə-heybə yağışlar, xışma-xışma yağışlar. Rəhli göz yaşlarını toppuş əllərimizlə gülə-gülə yığarıq, gilənar göz yaşların gilə-gilə yığarıq. Qəlbimiz silələnməz, qəlbimizi silmərik, göz yaşını alarıq, göz yaşını çəkərik, göz yaşını silərik, göz yaşını içərik, gözümüzün yaşını içə bilmərik amma. Onun forması necə idi? Bir dənə Tərlan müəllim xatırladım, sonra fikrini bilsin. Elə bil ki, insanın dastamaz almaqdan və bütün o namazın o ayinləri ki var idi, hər birinə bir poetik yanaşma üzərindən qurulmuş. 4 hissədən ibarət idi. 70-ci illər poeziyasında, mən Azərbaycan jurnalının 80-ci illər poeziyasında belə bir ənənə vardı. Hələ bir şeir yazırdı. Göy şeir yazıb, ax şeirdi, filandı, məsməkandı. Bir yarım səhifə də qabağında giriş yazırdı, şeiri izah edirdi. Siz bu izahı niyə verdiniz? Mən özündən, şeirin özündən başa düşməliydim. Yox, pütü oxumamsan, axı. Mən formal pütü hamısını verirəm. Yəni bu şeirin bu lazım deyil. Əgər şeir onu mənə özü vermirsə, o şeir onu mənə dikt eləmirsə, biz onun qabağına yazırıqsa, bu şeir olmadı ki. İndi o şeir verdi mi sizə o hisliyə? Əsəd müəllimlə mən köhnənin dostuyam, köhnənin yoldaşıyam. Mən bu şeiri qəbul eləmirəm. Niyə görə? Təkcə Əsəd müəllimdə ümumiyyətlə qəbul eləmirəm bu tipli şeirlər. Niyə? Bu şeiri mən də yazarım. Mən şair deyiləm, amma mənim filoloji təhsilim var və mən yazarım, bunu çox rahatlıqla yazarım, ondan da gözəl yazarım. Bu bir. İkincisi. Tərlan məvlaq kökündən fərq. Yox, bir dəqiqə, bu mənim birinci günlük olan qənaətim deyil və təkcə Əsəd müəllimin simasına mən bu şeiri, bu fikirlərimi demirəm. Füzuli böyükdür. Dibaçəsində bilirsiniz nə yazır? Deyir, gecə səhərə qədər oturdum, şeir yazırdım. Səhər dururdum. Görürdüm ki, bu şeiri məndən qabaq yazıblar. Cırb atırdım. Gecə səhərə qədər şeir yazırdım. Dururdum ayağa. Görürdüm ki, bu şeiri məndən qabaq yazmayıblar. Bu sözləri ki, mən deyirəm, heç kim qəbul eləməyəcək. Əsəd müəllimin şeiri kimi. Qəbul eləmirəm. Gözəldir, orijinaldır. Ancaq Əsəd müəllimin qələminə məxsusdur. Amma qəbul eləmirəm. Qəbul eləmək mümkün deyil. Çünki adi düşüncənin məhsuludur. Poeziya deyil. Nə olmalıdır səncə? Yəni, mənim üçün orada şəxsən bir insanın, bütün poemanı oxumamsan da, bir insanın namazın onda yaratdığı his və duyğuların ifadəsidir. O individualdir, fərdidir, spesifikdir. Bu öz hisslərini ifadə eləməli deyil. Məllim ifadə eləsin öz hisslərini, amma kamil şəkildə ifadə eləsin. Şeir nə deməkdir? Mən vətənimi sevirəm. Bu şuardır. Amma könlümün sevgili məhbubu mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətənim verdi mənə nağlı nəmək. Vətəni məncə unutmaq nə demək? Bu artıq poeziyadır. Öz poemamdan söhbət getdiyinə görə demirəm. Yəni, başqa bir adam da bunu yazsaydı və onun poeması barədə belə deyilsəydi, yenə də mən müdaxilə edərdim. Çünki, bilirsiniz mənə, deyir o, görünən dağa nə bələtsi.
Əvvəla, mən yenə də özümü müdafiə təbiri ilə bunu demirəm. Bu bizim ədəbiyyat tariximizin o qədər də uzaq olmayan cəmi bir 10-15 il bundan əvvəlki keçmişidir. Və burada oturanların böyük əksəriyyəti bu hadisənin canlı şahididirlər ki, heç kəs oxumadı, heç kəs başa düşmədi. Əgər başa düşməsəydilər, poeziya müsabiqəsi jüri üzvləri, beynəlxalq dərəcəli poeziya mükafatı verməzdir. Əsəlməm, sözü kəsir. Yox, bu bələ birinci maddə. Gəlin o müsabiqəni, müsabiqənin şərtlərini, orada isə münsifləri kənara qoyaq. Biz dost kimi, qardaş kimi, səmimi poeziyadan başlayıq. O deməkdir ki, qoyaq kənara, mənim etirazım yoxdur. Etirazım yoxdur. Kirət Qoca bizim xalq şairimiz, komissiyanın sədri idi. O deməli, belə çıxır poeziyanın nə olduğunu. Yox, gəlin belə. Rəhmətli Kirət Sadıq, poeziya komissiyanın üzvlərindən biri idi. Bizim gözəl şairimiz idi. Bunu da qoyduq bir tərəfə yaxşı. Və orada bir çox adamlar var idilər. Onların fikrini, mənə çoxlu rəy deyən bizim tanınmış xalq şairlərimiz və o barədə yazan çoxlu sayda bizim jurnalistlərimiz, tənqidçilərimiz var idi. İndi gəlirik sizin dediyiniz məsələyə ki, şiir çılpaq olmamalıdır və sizə nədənsə elə gəldi ki, mənim oxuduğum bu parça çılpaqdır. Mən onu təkrar bəzi məqamlara mən qayıtmalı olacam ki, və çılpaq olmadığını bir daha sizin diqqətinizə çatdıram. Məsələn, o yağan yağış deyil, bulutlar ağaçlara dəstəmaz suyələr. Əgər yağışı dəstəmaz suyuna bənzədirsənsə, burada fikrin çılpaq ifadəsindən danışmaq olar. Bir dəqiqə bağışlayın. Dəstəmazın şərtlərinə görə, dəstəmaz alanda iğnənin ucu boyda da suyun toxunmadığı yer qalmamalıdır əldə. Mən də deyirəm ki, öz iğnənin ucu boyda çirki qalmaz içində. Ağaz içindən ağlar, ağaz içindən gəlir. Mən burada demək istəmişəm ki, yəni şeirin məzmunu da bunu deyir. İnsan bəzən üzdən eləyir onu, əlini yuyur dəstəmazla, amma içi çirkli, ağaç daha səmimidir. Çünki o içindən təmizlənir, evet. O suyu içindən gəlir, yağışın suyunu içinə çəkdiyindən, iğnənin ucu boyda da orada çirk qalmır. Sonra bu içinə çəkdiyi su qalxır onun budağına, yarpağına, gülə, çiçəyə. Əsəd müəllim, kaş onu izah eləməzdi. Yox, indi izah eləmək. Biz onu yani, bu özünü müdafiə kimi sayılır. Ki, qoyur, mən öz, bir dəqiqə özür istəyirəm, qoy özünü müdafiə kimi görünsün, mən bundan utanmıram. Yəni bu cür ki, rəy deyildi, mən artıq məcburam o deyəm. Siz heç görmüşsünüz ki, nə vaxtsa kimsə ağacın təsbihini canamaza bənzətsin, meyvələri təsbihi, kölgəsi canamaza. Mən burada ağacı canlı bir insana bənzətmişəm, ibadət eləyən. Necə ki, canamazı biz qabağımıza səririk, ağac da kölgəsini sərif qabağına. O meyvələr ki, ağacın üstündədir, bunlar da bunun təsbihidir. Yəni, burada çox orijinal bir metafora var. Hər şey qalsın bir tərəfə. Hələ mən də o birisiləri demirəm. Axı, siz fikrin çılpaq ifadəsi deyəm. Tərlan müəllimin mən hiss edirəm, nə demək istəyir. İndi ona qaydacaq, bir dənə yenə də musiqi nömrəsində söz verək. Tərlan müəllim, bəlkə mən bilirəm nə demək istəyir. Tərlan müəllim, bəlkə emosiyanın azlığını demək istəyir. Yox, başqa bilməsə. Bəlkə orada pafos tələb edir. Bu şiirdə pafos ola bilməzdir. Nə üçün? Çünki bu insanın daxili düşüncələrinin ifadəsidir. Söhbətimizin bir yerində Nigar xanım bizim ustad qəzəl xanımız, mərhum şairimiz Hacı Ələmdarın söz haqqında bir qəzəlini ifa eləyəcək ki, onun, orada da poetik söz necə olmalıdır, o xüsusda çox maraqlı fikirlər var Hacı Ələmdar tərəfindən. Deyir ki, gah vüsalın müjdəsi ilə can verir bimarə söz. Gah vüsalın müjdəsi ilə can verir bimarə söz, gah verir peyğamı hicrindən salır azara söz. Dərd-i pünhanım sağalmaz, gəlməsə səndən xəbər. Dərd-i pünhanım sağalmaz, gəlməsə səndən xəbər. Xəstəyə bəzən dəvadan artıq eylər çarəsiz. Müjdəsinə can verər bimarəsiz.
Nəsihət eyləsən də cahilə kar eyləməz təsir etməz zərrəcə hər kim desə divarə sövməz tut sözü dayım özünlə Şaire könül ya Çünkü Allah gönderimdi Sözü daim özünden artık şair könülün çünkü Allah gönderip diyor Ahmet Muhtar esmiz her söze meyletme mahir salma kıymetten sen Her söze meyletme Mahir salma qiymətdən söz Çıxdı bir gün Çıxdı bir gün Bəlkə qiymət Almağa bazar söz Ay aman, aman Amma Aman aman, ay can
Çox sağ olun Nigar xanım, gözəl ifayəyə görə. Mən söhbəti yenə də şeirin üzərinə getirmək istəyirəm. Həmin də o dediyim, belə deyək də, açıq mı deyim, çılpaq mı deyim, yəni metaforasız. Çünki Əsədin şeiri, mən istəyirəm söhbəti biraz ondan yayındıraq. Niyə görə? Çünki əslində Əsədin şeiri çılpaq şeiri deyildi. Əsədin şeiri metaforalarına zəngin şeiridir. Sadəcə biraz düşüncəyə köklənmiş şeiridir. Amma məsəl üçün bizim Tərlan mənim bayağıdan deyir, bax gənclərin yaradıcılığı falan. Mən bizim indi, bilməm, gənc saymaq olar axşını yoxsa yox, bir məşhur şeiri var, onu uşaqlar mahnında bəstəliyiblər və gənclər arasında da çox populyardır. O deyir, sənə məktub yazıram, yazıram ki, bağışla, burada hava pis keçir, ara vermir yağışlar. Və fikir ver Tərlan mənim, bir dənə istəyirəm o şeirə qulaq asasan. Demək olar ki, yox, elə əvvəldən axırıca bənzətmə yoxdur. Bir insan tənha yaşayan, sevgilisindən ayrılan, ya bir nə bilim indi, tək insan öz halını və biraz da anti-estetik elementlərə toxunaraq təsvir edir. Məsəl üçün deyir ki, sənə məktub yazıram ki, bağışla, burada hava pis keçir, ara vermir yağışlar. Tək yatıb, tək durmaqdan bezdirmişəm otağı, bilirsən, pinti olur yalqızların yatağı. Çirkli ayaqqabılar, dibi yanmış qazança, bir qırıq da ümid var, qayıdacaq haçansa. Yalqız sabaha baxmır, arzulayır keçmişi, çox miskin mənzərədir ev yığışdıran kişi. Hələ bunun gecələr içi bağlamağı var, başın daramamağı, saqqal saxlamağı var. Dərd ağır, hava da pis, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram ki, bağışla. Yəni, heç bir metafora, təşbih, bənzətmə, hansısa bir o klasik poeziyanın ağır ənənələri yüklənməyib. Sadəcə, bir film olaraq gözlə göstərir sənə. Formasına. Amma deyə bilərim ki, burada poeziya yoxdur, yoxsa mən var. Mən də dərsə gedirəm, məktəb bugün bağlanıb. Həyif ki, uşaqlarım ayaqqabımı oğrayıb, evdə mən yata bilmədim, səhərə qədər durdum, getdim dərsə, kitab dəftər qaldı evdə. Bax, bu təsvirdir, bu poeziyadır mı? Bu mənim hissimdir. Bu mənim hissim sizin hissinizlə üst-üstə düşməyə də bilər. Bir dənə Füzulinin məşhur şeirini deyim, təlam mən, ölür yamızda Füzulisində, bütünümüzdür. Bir dənə birinci misrasında insanın nəyə bənzətməyini çıxmaq şərtinə, bir də bir ki, ney kimi, hər dəm ki, bəzi meyvəsini yad eylərəm, bu misranı qoyduq qırağa, bu beyti qoyduq qırağa. O şeir, Füzulinin asayili şeirlərindəndir ki, orada demək olar ki, metafora, təşbih, bənzətmə çox azdır. Deyir ki, bilmişəm, bulmam vüsalın, ley ki bir ümid ilə, gahı-gahı öz xatirini, aşadımı şad eylərəm. Bilirəm ki, heç vaxt sənin vüsalına çatmayacaq. Amma baxmayaraq, yenə də özümü sakitləşdirirəm ki, yox, çatacağım. Və yaxud, deyir, kimə yetsəm zülmü cövründən ona da vəhm edib ta salmaya sən mahə mehrini heç kim. Yəni, sən gözələ, heç kim mehriniz, heç kim səni sevməsin deyə, kimə yetsəm zülmü cövründən ona da deyilərəm. Burada nə təşbih var, nə bənzətmə var, nə obraz var. Bir dənə var da, aya bənzədir. Sənə heç kim sevməsin deyə, mən kimə çatıram, səndən şikayət edirəm. Məsələ ondadır ki, burada artıq kəlmə yoxdur. Yox, ətəlləm, onda bu da poeziya dördü. Poeziyada var gözəlliyində, təşbih var, bənzətmə var. Onu o qədər dəqiq şəkildə ifadə edib ki, yenə də deyəm. Nəyi ifadə edib? Öz hissidir də. Füzulinin bu beytində, obri beytlərində artıq əskik kəlmə yoxdur. Əgər bir kəlməni çıxartsaq və yaxud da bir kəlmə əlavə eləsək, məzmun da pozlar, poetikada gözəllik də pozlar. Ona dəxil var, artıq fikir var, yoxdur. Necə yəni, həmin beytdə və yaxud da Füzulinin digər beytlərində Füzulinin böyüklüyü oradadır ki, dəqiq ifadə edir fikrini və bu fikir bizə hamının ürəyindən keçdiyi üçün, lakin hamı bu cür gözəl, poetik və dəqiq şəkildə ifadə eləyə bilmədiyinə görə, Füzulidən başqa, yenə də deyirəm, bax bu sözləri çevirək nəslə, verək müasir Azərbaycan şairlərinin ən istedadlısına, deyək bunu təzədən beytə çevir. Fikri, mən dəfələrlə bunu istəmişəm eləyim, adı bir Füzulinin fikrini nəslə çevirək və verək şairə, deyək bunu çevir, görə. Təzdən şeirə çevir. Təzdən şeirə çevir. Görə çevirə biləcəkmi? Bana təhlə mənim, deyirsiniz ki, ürəyə toxunmaq. Məsəl üçün, gəl Füzulinin o şeirinin, beytini irfandan çıxardaq, salıq adi oxucu səviyyəsinə. Çünki onsuz da oxuyanların 90% öz hissləri ilə tutuşdurur onu. Deyir ki, vəhm edib ta salmaya sən mahə mehrin heç kim, kimə yetsəm zülmü cövründən ona da deyilərəm. Mən sən gözəli sevirəm, amma sən mənə zülüm edirsən və mən kimə çatıram sənin zülmündən şikayət edirəm ki, dahi səni məndən başqa heç kim sevməsin. Bu, yəni, kimin ürəyinə toxuna bilər, əgər cismani mənada götürsək? Necə, hamı? Arə, yox, söhbət görür bu, necə yəni dərsən? Qısqanıram səni, yox, sənin başqan sevməsin, ona görə səni mənə verdiyiniz zülmü yer cəmaata reklam eləyəcəm ki, ay cəmaat qoymayın filan. Yox, səndən şikayət eləyəm. Düzdür, öyrək. Elə deyil, məli. Olmadı, Füzulinin göstərdiyi gözəl, hamının diqqət mərkəzində olan gözəldir. Əvvəla, sərbəst şiir dediyimiz şiir tərcümənin məhsuludur.
Yəni Avropa şeirinin tərcüməsinin nəticəsi olaraq bizdə sərbəst şeir yarandı. Onda bir neçə növü var. Sərbəst şeirin özünün də bir neçə növü var. Şeiri mənsur deyirlər. Mənsur yəni cümlə şəklində hətta yazılır. Fars ədəbiyyatında tutaq ki Fıruq Fərruxsa da onun banisi idi. Bir dənə də şeir mənzumdur. Əsəd müəllim yazıb. Əhməd Şamlı onun. Nima Yuşuc onun nümayəndəsi. Yəni içsəl qafiyələrlə kələmələrin özünün vəznindən istifadə edərək daxili musiqini yaratdı. Bunlar hər halda bizim şərq ədəbiyyatı tərcümə eləyəndən sonra yarada bildiyi şeir formasıdır. Amma burada da bölünür bu şəkilçilər və mənaçılara. Hər halda bunlar hamısı mənim fikrimcə poeziyadır. Amma Fikrə Sadıqın rəhmətliyin qəşəng sözü vardır. Deyir, biri elə yazır, biri belə yazır, biri də elə belə yazır. Yəni burada bu poeziyanın sarı ədəbiyyətə aid olması, yoxsa elit ədəbiyyata aid olmasında söhbət var. Mən Akşinin bu şeirinə nümunə xeyli gətirə bilərəm. Postmodern ədəbiyyatda buna oxşar şeirlər çoxdur. Buna mən adın qoymuşam pesimist edə, nihilizm ədəbiyyatı. Yox, məzmuna gedmir. Mənim özümün fikrimdir. Amma məsələ burdadır. Baxın, Şəhriyarın Heydər babasını oxuyursunuz. Heydər baba İldirimlər Şahanı. Bəli, o da həmin variant. Çılpaq təsvirdir. Orada heç nə yoxdur. Çılpaq təsvirdir. Ya bilim, filankəs gələndə, filankəs onun qabağına çay qoyanda, naqqış vurub, nə bilim, neyniyəndə. Yəni, orada sadəcə olaraq təsvirdir. Yəni, təşbih qədər də yoxdur, istiharə yoxdur, mübaliğə yoxdur. Heç zat yoxdur. Ya hətta, çox üzr istəyirəm, Mövlananın Neynaməsində bir kəlamə təşbihlər yoxdur. Dərnə ya bə talib uxdu heç xan, pəs suxan kutah bayət və səlam deyir. Bişmiş adamı, təcrübəli adamın sözünü, təcrübəsiz başa düşməz, onu cümlə təcrübəsiz. İndi bir dənə başı Şəhriyarla bağlı fikrivi yetir, sonra mən bir dənə sözünü. Yəni, mənim məqsədim budur ki, bayaq Şah Abbasdan misal gətir deyir. Deyir, sən demə elə biliyor bir şeir yazmışam ki. Yəni, şeirin var bir lüğət olaraq mənası. Əgər o məna olunsa, indi bizim yazdığımız da azlata düşsən, mümkündür şeir yaranır burada. Danışdığımızı çox özür istəyirəm. Burada yox. Amma o şeirin hansı dərəcəyə, hansı mənaya və nəyə qadir olduğundan söhbət eləyəndə Füzulinin, Nizaminin və yaxud Mevlananın, Akşinin və bu kimi şairlərlə müqayisə edilməsi yanlışdır. Əsəd müəllimin poeziyasına gələndə də mən açıq Əsəd müəllimi tənqidçi kimi tanıyıram. Sən oxumasın. Özündən eşitmişəm, özündən. Hər dəfə biz oxuyanda, oturanda bir hissəsin sağ olsun oxuyur. Bu oxuduğu bu hissə mənim gözümdə ədəbi bir qitədir. Ədəbi bir qitə. Hansı ki, onun içində təşbihlər də var, fikir də var, belə deyək, belə his də var. Məsələn, Əhməd Şamlı şeiri tərifləyəndə demişdi, ləhzələr və hisslər. Ləhzələr, yəni o saniyə düşündüyümüz hisslərimiz. Ancaq bir üzr istəyir, çox üzr istəyir. Amma Əsəd Cahangirin bu şeirində o da var idi, bu da var idi, məna da var idi. Həm də axıcılıq da var idi. Məsələ buradadır ki, bizim həmişə əruzçularla, klasik ədəbiyyat sevərlərlə, modern ədəbiyyat sevərlərlə arasında mübahisə olub bitməyəcək də. Mənə elə gəlir ki, çox istəyirəm. Mənə elə gəlir ki, klasik ədəbiyyatı buna qatmamalıyıq. Ayrı-ayrı mövzu vaxtlarda müzakirə etməliyik. Labuddur bu modern ədəbiyyatın var olması, yaranması, yaşanması. Məsələ, bugünkü cəmiyyət, çox istəyirəm, çərçivələri dağıtmağa cəhd edən bir cəmiyyətdir. Bugünkü cəmiyyət klasik çərçivədə xoşbəxt ola bilmədi. Fikrini tam ifadə edə bilmədi. Qafiyələr axtarışında, rədiflər axtarışında, gecəni şam işığında səhər elədi. Amma bugünkü cəmiyyət Əsəd müəllimin yazdığı şeir formasını özünü ifadə edə bilir. Bax, məsələ burdadır. Ya, mən Şəhriyara bayaq nümunə gətirdim. Mən çox maraqlı gəlir o məsələ. Mənə nədə? Bax, biz deyirik də belə olmalıdır, elə olmalıdır, elə olmalıdır. Bütün o kriteriyalara cavab verən yüzlərlə şeir nümunəsi var ki, istər qəzəl olsun, istər müasir şeir olsun. O şeir deyil, yapışmır adama. Bax, Şəhriyarın Heydər babasından sonra o janr həm şimalda, həm cənubda, bəlkə yüzlərlə o cür poema yaratdı. Arvizə. Adı da deyirlər Şəhriyari. Hə, nəsə bir üslub kimi. Şəhriyari. Yəni, nəyinsə təsvir olunmalı, sonra altında iki misrayla onun möhürünün vurulmalı. İnanırsan, baxırsan, oxuyursan, çox oxumuşam mən. Üç baxışdan hər şey qaydasındadır, beyti, qafiyəsi, təsvirləri. Yoxdur, şeir yoxdur deyənə yapışmır adama. Buyur. Öz şeirimi oxuyuram sizə. Buyurun, ha, bax. İki şeir yazmışam. Biri əruzda, biri sərbəstdə oxuyuram sizə. Xahiş edirəm. Üzü qar kimi bəyaz. Baxışları qar, ayaz. Dili məzəli, gürcü gözəli. Danışır farsi, canımın yarısı. Eşkimin xəzəli, gürcü gözəli. Kimin şeirində müasir poeziyada, kimin şeirində əskikdir? Heç kim. Amma şeirdir mi bu? Əruzu da oxuyuram. Amma bu şeir, əruzu da oxuyaram. Nə ola, qismət ola, bir də görək Tehranı.
Şövqlə seyr eləyək oradakı hər ceyranı. Bu gözəllər ki belə işvədə şeytan kimidir. İstəyirlər deyəsən mat qoyalar şeytanı. Mən əzəldən də elə gül çiçəyin aşıqıyam. Olmuşam hər çiçəyin, hər çəmənin heyranı. Tehrana varid olandan nədənsə xəstə halam. Soruşdum, söylədilər bir gözəldir dərmanı. Şeirdə, sənətdə mən Şahin-i Fazil deyiləm. Həmçinin mən deyiləm, nə Füzuli-i Xaqani. Bu müqəddəs yerdə bir diləyim var Xudadan. Yetirə sağ səlamət Bakıya tərlanı. Ola bilər ki, şeirdə bütün bizim dediyimiz kriteriyalar ola. Fəlsəfəsi, qafiyəsi, bədiyyatı, hər şey var içində. Və xanəndələr mənə təsdiq eləyər. Oxuyur xanəndə. Görürsən, hər şey yerində. Səsi, zəngürləsi, nə bilim, nəyi. Yəni, bir dənə qüsur tapamırsan konkret ilişəsən ki, burada nəyi pisdir. Amma görürsən ki, heç nə yapışmır. Yəni, nəsə çatmır da. Sənətin bir ruh deyilən özəyi var. Mən İlqardan xahiş edəcəm. Füzulidən bayaq oxuduğu beyti bir də mümkünsə təkrar eləsin. Bir beyt oxu, deyib məhnə. Məh sözü var idi. Vəhm edib ta salmaya sən Muhammedin. Heç kim. Kimə yetsəm, zülmü cövrümdən ona dağ deyilərəm. Məsələn, mən əminəm ki, burada Füzuli elə bir şairdir ki, o şeirin poetik yeganə nüansı, bədili elementi orada gözəlin aya bənzədilməsidir. Əgər orada məh sözü olmasaydı, məsələn, sən gülə də olsaydı, sən qızı məsələn, sən yarə həvə belə olsaydı, olacaqdı, poetik də oradan heç nəzm olacaqdı. Amma o elə bir vacib nüansdır ki, onun altında Füzulinin çox ciddi ezoterik bilgisi dayanır. Niyə məhz aya bənzədib, niyə günə bənzətməyib, niyə ulduza bənzətməyib? Və bu çox maraqlıdır. Mən də onu dedim. Yox, niyə? Füzuli təsadüfən heç bir sözü gətirib beytə salıb. Yəni elmi tərəfə alırsın. Füzuli şeirdən yox, elmilik gözləyir. Valla, heç düşünməyib onu ki, nə onu gətirib. Düşünüb. Füzuli deyirdi ki, elmsiz şeir əsasız divar olur. Füzuli hər sözünün üstündə əsən bir şairdir. O çünki ay enerjisi öldürücü enerjidir. Güneş enerjisi yaradıcı enerjidir. Ay ölüm saçır. Ay enerjisi ölüm saçır. Bu da gözəlin onu öldürməyindən, ona zülm etməyindən, zülmün də sonu ölüm olur da. Bu, buna görə yəni işlər. Bu, qoyruq bir tərəfə. İndi, Tərlan müəllim, mənim sizin poeziya münasibətinizdə, belə deyim də, vurgulamaq istədiyim bir məqam var. Elə bayaqdan burada bütün söhbətlərdə var. Salman müəyyən qədər toxundu bu məsələyə və onun fikrinin davamı kimi deyirəm. Çünki hesab edirəm ki, onun qoyduğu məsələni bir az da açıqlamağa ehtiyac var. Biz bəzən ədəbi kriteriyalara, məsələn, şeir necə olmalıdır sualına, tutaq ki, biz dogmatik yanaşırıq. Yəni necə? Mütləq şəkildə belə olmalıdır. Statik yanaşırıq. Məsələn, Füzuli dövründə belə idisə, bugün deyil olmalıdır, sabah deyil olmalıdır. Onda bir sual doğur. Bəs Füzulidən əvvəl ki, Füzuli meyyarı yox idi. Nizamidən öncə qədim Türk şehrində, qədim Yunan şehrində, əski çağlar, Dədə Qorqud poeziyasında necə olmalıydı bəs? Belə bir sual yaranır. Bəs Füzulidə elə idi, bəs gələcəkdə necə olacaq? Deməli, burdan da belə çıxır ki, poeziya necə olmalıdır sualına? Biz statik yox. Dialektik yanaşmalı. Yəni, tarixi inkişaf prosesində ədəbi ölçülər və meyyarlar da dəyişir. Nəzərə almaq lazım, Füzulidən bəri keçən 4-5 əsr ərzində poeziya özünün üzərindən bir çox yükləri atır. Metaforanı atır, təşbihi atır, bədii təsvir ifadə vasitələrini atır, vəzini atır, qafiyəni atır. Poeziya xalis, kristal, təmiz sözə doğru sanki gedir. Burada onun itirdikləri də var, qazandıqları da var. Hər zamanın öz şeiri, öz həqiqəti var. Bugünkü insanın, 21-ci əsrin insanın, əlində mobil telefonla teyirlər zəliyən insanın şeiri, çərçivəsiz şeiridir. Bu bir həqiqətdir. Amma bu bizim Füzuliyə, Nizamiyə olan sevgimizin azalması demək deyil. Bugünkü şeirdir. Sabah forma dəyişə bilər, həyatın forması dəyişə bilər, şeirimiz də dəyişəcək. Bu labud. Amma burada bir konkret nüans da var. Şeir bizim həyatımızın tərzindən ayrı deyil. Burada bir konkret nüans, mən bizi cümlə ilə deyəcəm. Ola da bilsin ki, biz proqnoz veririk də əslində ki, gələcəkdə belə olacaq. Proqnoz da 100% özünü doğrultmayan bir şeydir. Yəni, ola bilər doğrultsun, ola bilər doğrultmasın. Siz bir proqnoz irəli sürdünüz ki, yəni biz bir mənalı olaraq çərçivəsiz şeirə doğru gedirik. Bu bir proqnozdur. Çılpaq şeirə də belə. Amma bir başqa nüans da var ki burada.
Füzuli'den Üzübəri keçen 4-5 əsr ərzində, xüsusilə də 20-ci əsrin ikinci yarısından sonra, xüsusilə də 90-cı illərdə yaranan xaos, siyasi həyatda, iqtisadi həyatda, mənəvi həyatda, idraki həyatımızda bütün mənalardakı xaos yarandı. SSR-i dağıldı, Qarabağ hadisələri başladı. Bu bizim beynimizin strukturunu, nizamını, ritmini, qafiyəsini də qarışdırdı. Və təbiidir ki, bu şeirlərə də öz təsirini göstərməliydi. Amma indi həmin dövr başa çatdı, yeni minillik başladı, yeni nizam qurulur. Ola bilsin ki, poeziyada özünün yeni nizamına qayıda bilir. Sizin dedikləriniz hamısı publisistik yanaşmadır. Elmi yanaşma deyil. Bu bir. İkincisi də 5-10 nəfər bugün müasir şəkildə sizin yazdıqlarınız deyə yazan adamlar, dediyiniz yazan adamlar hələ Azərbaycan poeziyasını təmsil eləmir. Azərbaycan poeziyası təsdiqləmir özləri. Azərbaycan poeziyası o yolundan bəlkə də getmədi, getməyəcək. O da var. O da bir proqnozdur. Bu da bir proqnozdur. Söhbətimizin sonunda bayaq haqqında danışdığımız qəzəli istərdim bizim xanəndəmiz ifa eləsin. Mən istərdim Elgizi dəvət eləyək məclisimizə və Elgiz gələnə qədər bizim sözümüzün sonunda həmin o Tərlan mənim dediyi məsələnin üstünə gəldik. Sabirin gözəl bir sözü var, deyir, çalxalandıqca, bulandıqca zaman nehrə kimi yağı yağ üstə qalır, ayranı ayranlıq olur. Yəni, mənə elə gəlir ki, ən böyük hakim zamandır və biz əslində müəyyən zaman keçəndən sonra biləcəyik ki, bu polemikaların hansı proqnozu həqiqətə uyğun idi, hansı proqnozu amma özünü təsdiq etmədi. Xatırladım, qarışıqdır hələlik millətin istedadı, ələnirsə unu bir yan, dəni bir yanlı olur. Çalxalandıqca, bulandıqca zaman nehrə kimi, yağı yağ üstə çıxır, ayranı ayranlı olur. Yəni, hər şeyi zamanın hökmünə bıraxaq, çünki ən böyük hakim zamandır. Əziz tamaşaçılar, sizin də sağollaşırıq və sonda məclisimizi musiqi ilə başladığımız kimi yenə də musiqi ilə yekunlaşdırırıq və bayaqdan haqqında danışıb bir-biraz polemikaya çəkdiyimiz Füzulinin qəzəlini də istərdik ki, sonda xanəndəmiz ifa eləsin. Sağ olun, əziz tamaşaçılar, sizinlə sağollaşırıq və sözü musiqiyə veririk. Kimi hərdəm ki, bəz müvəssini ya deylərəm Ney kimi hərdəm ki, bəz müvəssini ya deylərəm Ha nəfəs vardır quru cismimdə, yəv hər ya deylərəm Ruzi hicrandır sevin Ruzi hicrandır sevin Ey mirli ruhim ki bugün Bu qəfəsdən mən səni Əlbəttə azad eylərəm Ayıncı mən
Ey Füzuli, mən də xiyaləm dəyəm.